imkan dairəsində bu sevincin adını çəkməsinlər millət. Deyə niyə? Şəhid anasıyam. Mən onun üzündən öptüm, qarşıladım, xoş gəldim elədim, onun burnundan gəlsin. Qan irin olsun. Get qoy mikran onu ona de, eləcə də eşitdin. Bir qrup Hövsan sakini etiraz aksiyası keçirib. Onlar illərdir əraziden deputat olmuş Sevinc Fətəliyevanın yenidən namizəd olmasına etiraz edirlər. Deyirlər ki, bu illər ərzində Sevinc Fətəliyeva nə bir dəfə əraziyə gəlib seçiciləri ilə görüşüb, nə də onların hər hansı bir problemini həll edib. Biz deputat seçicisinə etirazımızdır. Etirazımız odur ki, bizim fərqi yoxdur, kim olur olsun bizə deputat. Bizi eşidən deputat olsun, bizim problemlərimizi həll eləyən deputat olsun. Yəni, bu Sevinc xanım 10 ildir burada deputatdır. Nə görməmiş, tanımırıq kimdir o, sifətini görməmişik. Qəbuluna gedirik, auranın yanındadır. Gedirik qəbuluna, qəbuluna buraxmırlar. Yolumuz bir gündədir ki, uşaq səhər dərsə gedir, təsəvvür elə evdən çıxır. Yolu keçərək kimi palçığın içində bir də qayıdıb onun paltarını dəyişdirmək lazımdır. Yəni bizə istədiyimiz odur. Prezidentimizdən də İlham Əliyevdən, Mehriban xanımdan, Leyla Əliyevadan bizim istədiyimiz odur ki, kim olur olsun, biz heç fərqi yoxdur deputat. Kim olur olsun, yəni bizi problemlərimizi həll eləyən biri olsun. Bu Sevinc xanım 10 ildə bizə heç bir şey eləmirsə bizim nəyimizə lazımdır. Çox xahiş edirik, bizi eşidən olsun ki, bizim Hövsən Batır gedir, problemlərimizi həll eləsinlər. Bizim heç bir dərdimizi heç kimə deyə bilmirik. Buyur. Mən də o xanım dediyini təsdiq edirəm. Gəlsin də yoxlasına görsün, Hövsən nə gündədir, nə bərbatdadır. Hələ şey olmaz axı. Sevinc xanım. Sevinc xanımın qabılına getdim, mən bir araba çıxdım, ayrı auranın yanında idi. Çıxdım, deyə qabıl eləmir. Qabıl eləmir, çox yaxdır. Sən Sevinc xanım məni göstərirəm, mən onu tanımıram. Allahın üzrünə var. Buyur, buyur. Şəhid anasıdır. Xoş gəlibsən, xoş gəldin. Sağ ol, çox sağ ol. Allah sizi qorusun. Sağ ol, cümlə. Allah prezidentimizi qorusun. Amin. Xahiş edirəm, imkan dairəsində bu sevincin adını çəkməsinlər millət. Deyə niyə? Şəhid anasıyam. Mən onun üzündən öptüm, qarşıladım, xoş gəldim elədim, onun burnundan gəlsin. Qan irin olsun. Get qoy mikran onu ona de, eləcə də eşitdin. Nə bu hökumət, nədir 10 ildir yer düyünü, indi də qoysaq haqqıya. Bu nədir? Onu çıxartsınlar, xaric deyirlər. Heç kim razı deyil. Haqa da məcbur eləməsinlər ki, Sevincə səs verir. Nə bilim, ağa Səlimdir, nə Zəhrimardır o biri. Bu birini örgədirlər ki, ona səs verir. Niyə? Şəhid anasıyam, xaric deyirəm. Allah sənin atan ananı saxlasın. Balacan, incimə, qurban olum. Bu el elədir ki, el yığılır, kəransınır, bala. Qoy cəmaatın dərdin ortaq olsun. Gəlsin, biz də özümüzü öldürək ki, nə yaxşı qadın idi. Oraya yaxşı gün olmasın. Bugünkü gündə, bax, mənim yoldaşımın əyəği bu gündədir. Bu vəziyyətdədir. Mənim yoldaşım işləmir, eləmir. Həm gözdən əlildi, həm əyəqdən əlildi. Məsələn, əlillər var ki, yoldaşımızın adı nə idi, soyadı? Yoldaşımın adı Ədalətdir. Salmanov Ədalət Əmir Hüseynoğlu. Nə olubdu o ayağını? Şəkərdən ağır birinci şəkərdə ağır xəstədir. Bax, bugünkü gündə o qədər tixtifni qrup alanlar var ki, bax, Səhiyyənin özünün verdiyi bu birinci qrupun vəsiqəsi, bu da Səhiyyə Nazirliyi verdiyi kağız. Bax, bugünkü gündə mənim vəziyyətim ağırdır, mən dolana bilmirəm. Prezidentimizdən xahiş edirəm ki, bizim səsimizi çatdırın bizim prezidentimizə. Ay oğlum, sana qurbanım, şəhid anasıyam. İlhamın qızı oraya gəlmişdi, görüşə. Məni qoymadı o ağa Səlim ki, ona götürəm ərzəmi verəm. İstəmir. O sevinci niyə seçirlər? Yaxşı adam seçsinlər. Nə xeyri var onun bizə? Əvvəla salamlayıram prezidentimizi. Elə mən də bunlar deyən kimi. 4 dənə yetimə baxıram. Ata ölüb, ana ölübdür, qəzadan. Baxa bilmirəm, saxlaya bilmirəm. 4-də məktəbə gedir.
Mən elə deputat istəmirəm, yəni ki, elə deputat olsun, hiç görməmişəm mən. Elə deputat olsun ki, qaydımızda qalsın, yəni uşaqlarımıza kömək eləsin. Valla mənim özümə hövsəmdə kət samadı kömək edir. Yaxşılara, qonum qoşu kömək edir, kət samadı kömək edir, yəni cığır şirkəti kömək edir. Yoxsa mən bu uşaqları saxlayamaram, dördü məktəbə gedən uşaqlardır. Yəni mənə yəni yaxşı deputat, bizə yəni hamısı yaxşı deputat seçilsin. Yox, görməmişəm mən də. Gedəndə heç olmasa gedəndə bizi qəbul eləsin. Biz gedək dərdimizi deyək, problemimizi deyək. İş odur ki, heç bizi qəbul eləmir. Gedirsən qapıdan polislər qaytarır, vaxtım yoxdur. Bə sənə səs vermişəm. Mən səs vermişəm, haqqım var mənim gedib sizdən dərdimi söyləməyə haqqım var. İstəmirik, bizə kimi seçirlər, seçsinlər, Sevinç xanımı yox. Bizə münasib, bizi eşidən bir deputat seçsinlər. Biz inanırıq ki, bizim prezidentimiz İlham Əliyev, Mehriban xanım, bizim səsimizə səs verib, bizi yəqin ki, eşidərlər. Buyur, başqa? Gəlin də, gəlin qızlar. Oğlum, gələn əxlərim var olsun. Allah səni qorusun. Bizə sən alabiliriz əməli. Ana, baxdım. Adam seçir.